Amerikalı həmkarıma nə cavab verim? Mən ona istehsansız və zarafasız sağlamlıq arzulayıram. Kanal 13 reporta istinadan xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin, ABŞ Prezidenti Joseph Biden'a cavab olaraq bildirib. Stat. Uşaqlıqda həyatda oynayanda bir-birimizlə mübahisə edərkən deyirdik. Adımı sənə qoyum, səni yana-yana qoyum. Bu təsadüfi deyildi. Bu adi uşaq deyimi, zarafatı deyildi. Bunun dərin psixoloji mənası var. Biz həmişə başqa adamda öz keyfiyyətimizi görürük. Fikirləşirik ki, o adam da bizim kimidir, deyə Rusiya Prezidenti vurğulayıb. Vladimir Putin qeyd edib ki, hər xalqın tarixində çoxlu dramatik və qanlı hadisələr var. Stat, ancaq biz başqalarını dəyərləndirəndə yaxud başqa dövlətə, başqa xalqa qiymət verəndə biz həmişə sanki güzgüyə baxırıq. Statın sonu. O ABŞ-da çoxlu sayda dürüst və ləyaqətli insanın olduğunu Rusiyanın onlara etibar edəcəyini söyləyib. Vladimir Putin bildirib ki, Rusiya ABŞ-la özünə sərfəli şərtlərlə işləyəcək. Qeyd edək ki, Joseph Biden ABC kanalına müsahibəsində bildirib ki, Vladimir Putin 2020-ci ildə ABŞ-da keçirilən prezident seçkisindən müdaxilə edib və bunun qarşılığını ödəyəcək, deyə Joseph Biden bildirib.